Salam. Bu videonun çəkilişlərini artıq bir neçə aydır ki başlamışam. Bu mövzuda etdiklərimi ayrı-ayrı çəkməyimə çox vaxt sərf etdim və videonu nəhayət ki istədiyim şəkildə planlayıb hazırlaya bildim. Videoda həm etdiklərimi, təcrübələrimi, həm də etməyə çalışdıqlarımı sizinlə bölüşəcəm. İlk öncə yaşadığımız evimiz haqqında. Evdən istifadə etmədiklərinizi, geyinmədiklərinizi çıxartsanız çox rahat hiss edəcəksiniz. Daha az əşya olduqda təmizlik də daha asan olur. Evdən çıxarmaq dedikdə istifadə olunmayanları ehtiyac olanlara vermirəm və ya lazımsız əşyaları zibilə atıram və yaxud da sata bilərsiniz. Bunun üçün bir çox elan səhifələri və telefon proqramları var. Uzun müddət geyinmədiklərimiz və istifadə etmədiklərimiz elə hər zaman da öz yerində durub sizi çaşdıracaq. Ona görə də onlardan azad olmaq lazımdır. Tək yaşadıqda bu çox asan olur. Əks halda bir evdə yaşadığınız ailə üzvlərinizdən soruşub birlikdə qərar verməlisiniz. Şifonyerdə daha səliqəli və az yerin olması üçün asılqanı bu şəkildə bir-birindən asıram və həm az yer tutur, həm də əzilmir. Daha az paltar ilə geyim kombinində olduqca asandır. Məsələn, köynəkləriniz var və yalnızca onlara uyğun şalvar almalısınız. Hər bir geyimlə uyğunlaşması üçün sadəcə olaraq geyim alışverişinə çıxdıqda sizə dəqiq hansı kombin üçün hansı geyim lazımdırsa onu almaq məsləhətdir. Əlavə geyim məni hər zaman çaşdırıb və geyim seçərkən çətinliklərlə qarşılaşmışam və ucuz yox, məhz keyfiyyətli alışverişin tərəfdarıyam. Məsələn, siz 20 manata çanta ala bilərsiniz və bir neçə aydan sonra o çanta sıradan çıxdıqda eyni pul ilə yeni çanta əldə etmək minimalizmə aid deyil. Minimalizm keyfiyyətli, bir neçə il istifadə oluna biləcək alışverişi tələb edir. Mətbəx əşyaları hər zaman lazım olduğundan daha çox olur. Bu səbəbdən də yerləşdirilməsi problemə çevrilir. Mətbəx əşyalarını daha səliqəli yerləşdirsəniz, kiçik mətbəxlərdə belə boş yerlər saxlamaq olar. Sadəcə olaraq orqanizasiya düzgün edilməlidir. Əlbəttə ki, hər şey öz qərarında. Belə yox. Təbii ki, mənim də çoxlu qazanlarım, tavalarım və s. var. Ancaq mən soba və multipişiricidən daha çox istifadə etdiyim üçün bu görünən qazan və tavaların çox az bir hissəsini istifadə edirəm və əminəm ki, az sayda olsalar əlavə almağa ehtiyac duymayacağam. Soyuducuda qazan və tavalarda yeməkləri çox nadir hallarda saxladığım üçün dərhal yuyub yenidən yerinə yığıram və yaxud istifadə edirəm. Çalışıram alışverişi həftəlik edin və həftəlik menyu ilə uyğunlaşdırın. Həftəlik menyu planladıqda artıq nəyə ehtiyac olub olmadığı bilinir və əlavə hər hansı məhsulun alınıb korlanmasına səbəb olmur. Bu həm də insanlara aiddir. Məsələn, satılan çips, kola və s. kimi zərərli qida və içkilər sizin büdcənizə və sağlamlığınıza ziyan vurur. Alınan bu qidalarla heç nə qazanmırsınız. Ancaq imtina etdikdə sağlam həyat tərzi, artıq çəki itirməyi və büdcənizdə qənaətçil olmağı qazanırsınız. Məncə bunu bir ay ərzində yoxlayın. Market və s. kimi alışverişin qəbzlərini saxlayaraq aylıq nəyə nə qədər pul xərclədiyimizi bilirəm və aylıq planlamaları edirəm. Yəni evin, bizim, uşaqların ehtiyacları və s. kimi. Bütün planlamalar, qəbzlər göz önündə olduqda hər ay büdcəyə qənaət edərək pul yığmaq da olar. Ancaq təəssüf ki, bu hər zaman belə olmur. Əlavə xərclər əsas da iki balaca uşaqla olur. Uşaqlara mütəmadi olaraq yeni kitab, puzzle, oyun, daha tez böyüdükləri üçün geyim, ayaqqabı və s. kimi əşyalar alındıqda evdəki əşyalar da çoxalır. Ancaq onları da həmçinin düzgün yerləşdirdikdə çətinliklərlə üzləşmirəm. Ancaq yenə də hər zaman istifadə olunmayanları ayırıram, oyuncaqların bir hissəsini müvəqqəti gizlədirəm. Bu həm də uşaqlarda oyuncaqları yenidən görəndə maraq oyadacaq. Gördüyünüz kimi çox böyük kosmetika və ətir kolleksiyam yoxdur. Hətta buna kolleksiya belə demək olmaz. Rənglərdən də göründüyü kimi çox rəngarəngliyə üstünlük vermirəm. Bir pomada və göz kölgəsi ilə obrazı gündüz və axşam üçün uyğunlaşdırmaq olar. Gündəlik həyatımda tonal krem və bazadan istifadə etmirəm. Daha çox göz makiyajına üstünlük verirəm və burada da keyfiyyətli alışverişə üstünlük verirəm. Çünki bilirsiniz ki, keyfiyyətsiz və ucuz məhsulların hamısı olmasa da çoxluq olaraq dəyəriyə ziyan verir. Məncə pulunuza qənaət edərək çox keyfiyyətli kosmetika alışverişi edə bilərsiniz. Hansından ki, uzun müddət istifadə edəcəksiniz. Kosmetikanın bu qədər az olması gördüyünüz kimi də çox az yer tutur. İstifadə etmədiyim ətirləri yaxın ailə üzvlərimə artıq hədiyyə etmişəm. Çoxusunu isə çox az miqdarda istifadə etmişdim. Bunlar isə öz istifadə etdiklərimdir. Öndə olanlar gündəlik həyatımda, digərləri isə bəzən istifadə etdiklərimdən.
hissetmeseniz de hayatınızda en büyük yeri sosyal şebekeler, televizyon serialları, verilişleri vesaire tutur. Ben bunlarla artık asan başa çıkıram. Tüm sosyal şebekelerden, Instagram, Facebook, YouTube gibi izlemediğim tüm kanalların, sayfaların aboneliğinden çıkıram ve testis sayını minimala indiririm. Ben özüm ihtiyacım olan insanların, bloggerları araştırmaya üstünlük veririm. Yani sosyal şebekelerin ümumi sayfalarından bacardığım kadar uzak olurum. Ben onsuz da YouTube kanalıma yeterli vaxt sərf edirəm və düzünü desəm artıq sosial şəbəkələrdəki lazımsız informasiyaya ehtiyac duymuram. Həmçinin televiziya verilişlərini də artıq izləmirəm. Təkcə bizim yox, digər ölkələrin kanallarını da. Vloglardan da göründüyü kimi hər zaman uşaq kanalları yanılı olur. Əlavə olaraq isə mail və telefondakı reklam xarakterli mesajları da mütəmadi olaraq silirəm. Lazımsız şəkilləri də həmçinin. Bildiyiniz kimi, gündəlik rutinlərdə planlayıram, iş və vaxt bölgüsü edərək. Qalan zamanı isə ailə üzvlərim ilə evdə və ya evdən kənarda keçirirəm. Yəni, televiziya və sosial şəbəkələr insanın demək olar ki, boş vaxtından da çoxunu ələ keçirir. Buna icazə verməyin. Növbəti videoda görüşənə dək. Sağ olun.